Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Qərb ölkələri eskalasiya səbəbindən Kiyev və Rusiya ərazisindəki hədəfləri vura biləcək silahlar vermir. Amma Kreml raket zərbələri ilə Ukraynanın hərbi əhəmiyyəti olmayan mülki obyektlərini məqsədyönlü şəkildə hədəfə alır. Yen xəbər məlumat verir ki, bunu Finlandiya parlamentinin deputatı Üssi Qalla Ago deyib. Bu bir çox səbəbə görə çox axmaq düşüncə tərzidir. Qeyd edildiyi kimi, sərhədə kifayət qədər yaxınlarsanız, əl qumbarası ilə belə Rusiyada hədəfləri vurmaq olar. Ukraynaya Rusiyaya hücum etmək üçün deyil, hərbi obyektləri vurmaq üçün silah lazımdır. Biz hansı eskalasiyadan qorxuruq? Rusiyanın Ukrayna şəhərlərini və ya döyüş zonasından kənarda olan infrastrukturu bombalamağa başlayacağını, qərb tərəfdaşlarının tədarükünə zərbə vurmağa çalışacaqlar. Oyanın artıq deputat bildirib.